Azadlıq gecəsi. Mən onlarla. Sizi başının Yevlax rayonundan narahat edirəm. Birinci qrup əlilər. Daha az xeyriyyətçi insanlar tərəfindən qaraciyər transplantasiyası olunmuşam. İndi hal-hazırda mən ağır yəni xəstə düşmüşəm. Nə icra hakimiyyəti, yəni ki, bir kömək edir. Halbuki prezidentin 2018-ci ilin may ayında qüvvəyə minmiş fərmanı var. Gətiriblər, mənə atıblar Yevlax rayonunda icbari tibbi sığorta Yevlax xəstəxanasına. Burada da mənim üçün yəni bu mütəxəssis yoxdur. Bununla bağlı xahiş edirdim kömək eləmək ki, icbari tibbi sığortanın da, yəni Bakıda mərkəzi klinik tibbi mərkəzinə müqaviləsi var. Həmin xəstəxanada yəni ki, yatış verilə bilər, verilmir. İndi mən nə etməliyəm? İcbari tibbi sığortanın bizdə Bakıda klinik tibbi mərkəzinə müqaviləsi var. Həmin xəstəxanaya da göndərilir, xəstəxana qəbul eləmir. Burada da mənə özməsən, bol miqdarda albumin lazımdır. Qaraciyər transplantasiyası olunmuş xəstələr üçün o nəzərdə tutulmuyor. Valla qardaşım dava dərmanı alıbdır, borcun xərcini. Siz neçə alırsınız? Albumunu neçə alırsınız? Qardaşım bir dəfə yalan deyərəm, dünən alıbdır. Ondan əvvəlki günlərdə digər antibiotiklər, zatlar var, bunları alıbdır. Amma yenə borcdur. Ondan əvvəldən biz müayinə üçün borcu eləmişik. Yəni, borc fitdəyə çıxır. Mənim özümün vurulası aybayı iynə var, heç onu çatdıra bilmirik. Vaxtında vurdura bilmirəm, belə çönürəm. Bu məsələni xahiş edirəm, ictimailəşdirin də.